Bir də Səmayə ana, bizim izləyicilər, sizi sevənlər hamısı salamlar deyir sizə. Biləndə ki, mən sizlə müsahibə alacağım, hamısı əllərindən öpürük, qarşısından baş əyirik deyirlər. Və bir sual verdilər, xüsusən də gənclər. Dedilər ki, Səmayə ana imkan varsa danışsın, Polad Həşimovun uşaqlığından, tak dəcəli olubdu mu, vurmusuz mu onu, nə bilim, nə cür olub da, belə şirindil olub, yoxsa qapalı olub, biraz istəyərdik o uşaqlıq xatirələrindən danışasın, necə olub o? Hər halda hamının bir uşaqlığı olur. Bəli, Polad Həşimov mehriban uşaq olub, çox mehriban uşaq olub, dəcəli uşaq olub. Amma onun, necə deyirlər, bu tərbiyədə böyümək üçün ailə çox əziyyət çəkib. Ona görə də bəli, vurmuşam da, döymüşam da. Onun bir cür xoşa gəlməyən hərəkətləri olanda. Çünki mən iş adamı olmuşam. Simenlə işləmişəm mən. Mənim hər dəqiqə, hər gün, hər saat onları izləməyə vaxtım olmayıb. Və onun xoşa gəlməyən hərəkətlərini görəndə, biləndə, eşidəndə onu vurmuşam da ki, olmaz bu hərəkəti. Eləmək olmaz. Amma o onu tez anlayıb, tez başa düşüb. Bir şillənən o hər şeyi başa düşüb. İkinci dəfə mən onu izləmişəm ki, görüm yenə o hərəkətdən eləyəcəkmi, görmüşəm ki, eləmədi. O günü ona o şillə dəyməsəydi, o günü o tərbiyəni almasaydı, bugün bu yerə qalxa bilməzdi. Bu yerə bu ki, bir yer döyülü qalxdığı yer, ancaq ki, bu hörməti qazana bilməzdi. El arasında, xalq arasında bu hörməti qazana bilməzdi. Poladın bu hörmətin, onu evdə ailəsindən başqa kim tanıyırdı ki? Poladı bu ucalığa, bu hörmətə qaldıran Azərbaycan xalqıdır. Azərbaycan xalqının balalarıdır. Sağ olsunlar. Onların hamısına bu sualları mənə verilmənin hamısına öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar deyirəm. Ona əsgərlər deyir ki, çox savadlıydı. Hardan deyirdin, oradan cavab verdi. Oradan da o orta məktəbdə belə başa düşüm, yaxşı oxuyanlar da. Yaxşı oxuyan uşaq olub, çox yaxşı oxuyan uşaq olub orta məktəbdə. Demək olar ki, valideyn iclası olurdu da. Valideyn iclasına gedəndə onun müəllimləri deyirdi ki, hamı bilirdi da burada yaxında məktəbdə oxuyurdu. Hamısı bilirdi ki, ailə işləyən atası da, anası da simenlən işləmişik. Müəllim deyirdi ki, ana, söz niyə gəlmişsiniz, artıq əziyyət çəkmişsiniz. Bizim ürəyimizdə yer olsa, ürəyimizi yarı poladı yerləşdirərik. Söz artıq əziyyət çəkməyin. Adətən o iclası danlamağa çağırırlar axı, sizə deyir ki, gəl gəlməyin. Bəli, bəli. Bir də onu deyim ki, Polad Həşimovun dərslərinə məktəbdə müəllimlər sağ olsunlar, evdə ataları çox məşğul olur. Çünki ataları səhər gedirdi, axşam gəlirdi, mən siməklə işləyirdim. O, demək olar ki, hər gün, bax, bu evdə otururdu, o bir evdən uşaqları bir-bir çağırırdı, gəlir. Gündəlik əllərində gəlirlərdi, sabah hansı dərslər var, o dərsləri onlara deyirdi ki, bəli, müəllim kimi təkrarın soruşurdu, harada uşaq bilmədiyi varsa deyirdi, ged, hazırlaş bir də gəl, o bir uşağı çağırırdı. Onların məktəbdə müəllimləri, evdə ataları, onların dərslərindən çox məşğul olub. Bəs bu hərbiyə nə deyir? Uşaqlıqdan işləyirdi hərbi çoxma, yoxsa? Yox, uşaqlıqdan o hüquqa hazırlaşırdı. İstəyirdi bu ki, özümüzdə ailə də razılaşmışdı, özü də hüquqa hazırlaşırdı. Mart, aprel ayında bir gün gəldi ki, axırıncı sınıf, 10-cu sınıf deyilir. Dedi, ona dərsdən gəldi. Gün ortaq, saat 1-2 işləmiş. Dedi, ana, mən getməyəcəm hüquqa. Mən dedim, niyə? Nə fikir dəyişdim? Dedi ki, mən gedəcəm hərbi məktəbə. Niyə dedim? Nə oldu fikirdə dəyişdim? Sən oraya hazırlaşmamsan. Dedi, ana, Habil müəllim mənə bugün dərsində, tarix dərsində deyildi ki, 92-ci il müharibən Azərbaycanda gedən vaxtı hərbiçi çatışmırdı. Habil müəllim dedi ki, deyir, indi mən o oğla kişi deyərəm ki, hərbi məktəbə geçsin. Polad da həqiqətən də tarix müəllim onu laf çox istəyirdi. Yaxşı tələbəsi idi, qabaqçı tələbələrindən biri idi. Dedim, ay Polad, sən dedim, ora hazırlaşmamsan, necə orə? Dedim, ay no,
orada hərbi məktəbdə imtihanlar tez başlayır. Verəcəm sənədlərimi ora. Görüm, keçə bilərəm, keçəmərəm, sınav eləyəcəm. Keçə bilmərəmsə, götürüb o tərəfə verərəm. Mən eşqi varsa qəbul oldu yəqin ki. Bəli, bəli, götürdü, verdi, dərhal da qəbul oldu, getdi vayəniyə.